Bu yaxınlardan bizim işin içində oxuyarkən bir çox saxtalığı üzrə çıxartmışıq. Biz bunların hər birini açıqlamırıq. Zamanı gəldikcə məhkəmə keçdikdə bunları açıqlayacaq. Amma indiyə kimi açıqladığımız bəzi məsələlərə yanaşmaq istəyirəm. Məsələn, baxın, ilkin tutularkən ayın 6-sı rəsmi olaraq tutulubdur. Ayın 10-unda isə sənəd üzərində qeyd olunub ki, ya 10-unda ilkin istintaqa cəlb olunub və orada bu cinayəti səmimi şəkildə etdiyini etiraf edilir. Belə olan halda belə bir sual çıxılır. İşgəncə faktından söhbət gedə bilməz deyirlər burada. Belə olan halda belə bir sual çıxılır. Necə olur ki, onda ilkinin verdiyi ifadələr əgər səmimi şəkildə bu cinayəti etiraf eləmişsə, heç bir dedikləri ekspert təhlillərinin heç bir üstə düşmür. Azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun qardaşı Adil Süleymanov Kanal 13-ə verdiyi müsahibə zamanı Tovuz rayonunun keçmiş polis rəisi Şirzad Əskərovun gecə saat 4-də mərhum Nərminin saxlanıldığı iddia edilən otağa girdiyini və bundan sonra o otaqda qan izlərinin tapıldığını bildirib. Adil Süleymanov keçmiş polis rəisinin gecə gizlincə otağa girməyi haqqında sübutlarının olduğunu da iddia edib. Protokol da var. Protokolda da qeyd olunub, heç bir şübhəli məqam rastlaşdırmadı, heç bir şübhəli məqama. Belə olduğu halda sual çıxdı ortaya. Necə olur ki, sizin qan tapmamışdan 2 gün əvvəl rəsmi protokol da var, heç bir şübhəli məqamları rastlaşmadığı halda. Necə olur ki, 2 gün sonra ilkinə fiziki işgəncələr verilir, ayın 10-u günü ilkinin boyuna zorla bu cinayət qoyulur və 9-undan 10-una keçən gecə keçmiş polis Şirzad Əskərov qeyri-qanunu bizim evimizə soxulur, gizli şəkildə, gizli saat 4-də. Aha. Və həmin Nərmin saxlanılan deyilən otağa girir və səbahsı gün isə bu qana bənzər ləkələr tapılır və gözlə görünən yerdə çöldür. Və şəxsən özün. Özü şəxsən şahidlər də var, şahid də var, evincə girdiyimlə subut edən təsdiq edən zənglər də var. Əmmi o həmin dövrə polis istəyir, o zəng edib, onun ödünün təmamı oraya giribdir. Yaxud bir sual çıxdı ortaya, rəis qeyri qanunu görüb həmin otağa. Digər tərəfdən. Necə olur ki? Üzr istəyirəm, çox üzr istəyirəm. Bu prokurorluq axı ora blom deyirlər, ona yapışdırmalı da ora ki, heç kim girməsin, pozulmasın. Başa düşdüm. Burada məsələ burasındadır ki, bunlar rəsmi olaraq ilkini 10-dan sonra qeyd edirlər. Bunlar qeyri-rəsmi artıq 9-dan keçən gecə ilkinə fiziki işgəncələr şöbədə verildiyi vaxtı, eyni anda da həmin gecə vaxtı evimizə qeyri-qanunu girir. Və səhərsi gün isə gözlə görünən yer. Biri var, ola bilsin də insandır. İnsan gözlə yayına bilər. Arxa yerdə olar, küçə yerdə olar. Amma çöldən içəri girilən istə sağ divarda. Elə bir sanki çöl divardan doğru atla da bilər, doğrudan atla da bilər və ya da yalan bu artıq saxta ola bilər. Necə ola bilər? Əgər həqiqətən qan tapılıbsa, həqiqətən elədirsə, deməli bu atlıqdır. Çünki istintaq necə ola bilər? İstintaq, kənd camaatı hamı orada olur, evimiz və rəsmi sənəd də 80 sənəd var. Çöl divardan içəri girilənsə, orada qan ləkəsi görsənib görünmədi. Yəni 4 gündə və ya da rəsmi protokol gün 8 günü, yanvar 8 günü görsənmədi. 10-cu günü fiziki işgəncələrdən sonra rəisin gecə evinə gedib çıxandan sonra gördəndi, görsəndi. Bəli, bu da haqlı sualdır ki, bu yəni 4 gündə də görünmədi. Rəsmi protokollar bunların hamısı qeyd olunub ki, heç bir şübhəli məqama rastlaşmadı.